2020 girəndə şəncləri elə partladırdım ki, siçanı zəlil qalsın. Nə biləydim, bizi bugünə qoyacaq. Big Az Yeni Çağaza istinadən xəbər verir ki, bu sözləri müğənni Zemfira İbrahimova karantin günlərində maddi durumundan danışarkən deyib. O toylara getmədiyi üçün mayadan yediklərini bildirib. Özüm də siçan ilindənəm. Deyirlər, siçanlar yığımcıl olur. Amma mən elə deyiləm. Biznesim də yoxdur. Biznesim səsimdir. Elə mayadan yeyir kələki. Hamı belədir. Yığdığını yeyir. Müğənni bu sözləri Hüseynova bacıları verilişində deyib.